Uşaqdan böyüyə hər birimizin sevə-sevə baxdığı animasiyaların hazırlanması, personajların hərəkətə gətirilməsi məhz belə eskizlər əsasında həyata keçirilir. İlk animasiya filmlərində şəkillər əllə çəkilib, ard-arda dəyişdirilərək obrazların hərəkəti təmin edilib. Animasiya filmləri cizgi, qurama və kuklalar əsasında çəkilir. Burada əsas olan personajların yaradılmasıdır ki, bunun üçün də əvvəlcə ssenari yazılmalıdır. Misal üçün, bax, belənki bir ssenaridir. Bax, bu rejissor ssenarisidir. Rejissor ssenarisindən sonra quruluşçu rəssam işə başlayır. Və o, ən birinci, əlbəttə ki, personajları yaradır, filmin personajları. Bu şualədir, bu personajını görürsünüz. Üzü necə olacaq, mimikası necə olacaq. Rejissor ssenarinin əsasında səhnələrin nömrələri var. Bu nömrələrin və hansı plandadır, bu iri plandadır, ümumi plandadır, yoxsa orta plandadır, bunların hamısını rejissor ssenarisində yazılır, bu da onun əsasında şəkilləri. Animasiyaların hər saniyəsində 24 şəkil istifadə edilir. Sonrakı mərhələ isə personajların səsləndirilməsidir. Burada isə diqqət edilməsi vacib olan məqam qəhrəmanların artikulyasiyasıdır. Eşidirsən? Aç gözünü, cavan şir. Aç gözünü, aç gözünü, aç gözünü. Əlbəttə qaralama yazılır. Qaralama yazılır, onu bir aktyor da yaza bilər. O da nəyə görə? Bu personaj danışanda artikulyasiyası var. Onun ağzının şəkili var. A, O, U. Bu hamısının onun şəkilləri var. O, adını da animator, rəssam o şəkilləri qoyur. Onu şifreyirlər, montaj vasitəsilə onu şifre eləyirlər, hərfləri şifre eləyirlər. O, hər şəkildə adını da animator o hərflərin şəkillərini qoyur ora. Texnoloji yeniliklərin həyatımıza daxil olması ilə animasiyaların hazırlanması prosesi daha da sürətləndi və keyfiyyət baxımından daha yaxşı nəticələr əldə etmək mümkün oldu. Hazırda animasiya filmləri müxtəlif kompüter proqramlarında yığılır. Eyni proses ardıcıllıqla burada da təkrarlanır. Bir film var idi, axırıncı film, mənim filmim Balaca Ev idi. Kompüter vasitəsilə mən bunları işlədim, çünki biz artıq bunu 3D Max'da, yəni, kukla filmi kimi də biz bunu çəkdik, bu filmi. Bu filmə də baxın, bu da maraqlı filmdir. Bax, görsən, kompüter vasitəsilə. Mən eskizləri artıq bunu kompüterdə elədim. Ona görə mən məcbur oldum, ki, artıq mən belə qərara gəldim, rejissor kimi ki, bunu gərək biz 3D Max proqramında və Maya proqramında eləyək. Bu bölünç. Ancaq cizgilərdən də istifadə edir. Animasiya filmlərinin istehsalına maraq hər ötən il artmaqdadır. 2018-ci ildən etibarən ölkəmizdə hər il Anima Film Beynəlxalq Animasiya Festivalı keçirilir. Gülnaz Hacıyeva, Musa Bayramov, Sevgi Əlizadə, Səbinə Bayramova, Mədəniyyət Xəbərləri.